vaxtınız xeyir, dəyərli izləyicilər. Bugün olan xəbərlərlə studiyada Ülviyə Əliyeva. Bugün axşam saatlarında Rustavidə İstanbul bazarının sahibi, parlamentin keçmiş deputatı General Samson Kutatayladzə qətlə yetirilib. Onun meyidi İstanbul bazarı ərazisində yerləşən kabinetində tapılıb. Bazarda işləyən satıcıların dediklərinə əsasən, onlar heç bir güllə səsi eşitməyiblər. Güman edilir ki, atəş səsboğucu silahla açılıb. İlk məlumata görə bir neçə atəş açıldıqdan sonra kontrol atəş alın layihəsinə açılıb. Cənab Kutatayladzənin heç kimlə münaqişəsi olmadığı da bildirilir. Hadisənin baş vermə səbəbi məlum deyil. Daxili İşlər Nazirliyindən verilmiş məlumata əsasən, cinayət işi Gürcüstan Respublikasının Cinayət Məcəlləsinin 108 və 236-cı maddəsi ilə açılıb. Bu isə öz növbəsində insanın qətlə yetirmə və qeyri-qanuni olaraq ordu silahının saxlanması və tətbiqidir. Samson Kutatayladzə 2008-2012-ci illərdə Nasyonal Rəvac Rubo Politik Partiyası tərəfindən Saçxeri rayonunda majoritar deputat seçilib. 13 yaşlı uşağı intihar etməyə nə məcbur edib? Dünən gecə saatlarında Qardabanidə 13 yaşlı qız uşağı həyatına qəsd edib. Uşağın nənəsinin verdiyi məlumata əsasən axşam saatlarında bazardan evə geri dönən zaman nəvəsini boynunda ip keçirilərək göydən asılı vəziyyətdə tapıb. Qonşuların sözlərinə görə uşağın nə mobil telefonu, nə də kompüteri olmayıb. Buna görə baş vermiş hadisədə hansısa kompüter oyununu və ya telefon zənginin təsiri qəti şəkildə inkar edilib. Ailədə sakitçilik hökm sürürdü. Zorakılıq və münaqişə qeydə alınmadığı qonşular tərəfindən bir daha vurğulanıb. Qız nənəsi və anası ilə yaşayıb, atası isə Türkiyəyə əlavə qazanc üçün yollanıb. Buna görə hadisənin baş vermə səbəbi müəmmalı qalır. Qızın cəsədi ekspertiza aparılması üçün Rustavi morquna gətirilib. Hadisə ilə əlaqədar cinayət işi açılıb. Cinayət işi Gürcüstan Respublikasının Cinayət Məcəlləsinin 115-ci maddəsi ilə, yəni intihar həddinə çatdırmaq maddəsi ilə açılıb. İstintaq davam edir. Çalka Bələdiyyə Şurasının sosial proqramların həyata keçirilməsini təsdiqləyib. Sosial proqramlar vasitəsilə əhaliyə həm pullu yardım, həm də müxtəlif layihələrlə köməklik göstəriləcək. Yetim və əlil uşaqlara 2008-ci ilə münaqişəsi zamanı bir və ya bir neçə ailə özünü itirmiş ailələrə, yaşlı insanlara, əstaminətli ailələrə və ailəsində 3 uşaqdan artıq övladı olan ailələrə pullu yardımlarla köməklik ediləcək. Bundan başqa bələdiyyə büdcəsindən təcili tibbi əməliyyatların həyata keçirilməsi üçün bələdiyyə sakinlərinə yardım göstəriləcək. Hepatitdən əziyyət çəkən bələdiyyə sakinlərinə müalicə üçün təmənnəsiz proqramlar təqdim ediləcək. Bu qərarlar Bələdiyyə Şurası tərəfindən 3 yanvar 2018-ci ildə qəbul edilib. Marneolidə uşaq bağçalarının açılması ilə əlaqədar problemlər var. Marneol uşaq bağçalarının rəhbəri Zaruq Kərimovun bildirişinə əsasən uşaq bağçalarla ərzaqla təmin edilməsi üçün 2017-ci ilin 12 dekabrında tender elan edilib. Tenderin keçməməsində səbəb bağçaları ərzaqla təmin edən şirkətin qiymətləri 20% artırması olub. Təchizatçı şirkətinin lazımi sənədləri təqdim etməkdə çətinlik çəkdiyi üçün tender ləğv edilib. Agentlik əməkdaşları tərəfindən bağçalara baxış keçirilib və ərzaq çatışmazlığı olduğu qeydə alınıb. Buna görə dövlətə müraciət edilərək təcili ərzaq alınması üçün köməklik göstərilməsi xahiş edilib. Bu həftə ərzaq çatışmazlığı olduğu üçün uşaqlar lazımi qida ilə təmin edilə bilməyəcək. Buna görə qərarı alınıb ki, uşaq bağçalarının açılışı 22 yanvarda həyata keçirilsin. Ümid edilir ki, bu vaxtadək lazımi ərzaqlar satın alınacaq. Uşaq bağçalarında qış tətillərinin uzanmasının səbəbi bağçalarda əzə qırtlığıdır. Təchizatçı şirkətlə fikir ayrılığı yaşandığı üçün onunla bağlanılan müqavilə ləğv edildi. Bizim agentliyin əməkdaşları tərəfindən uşaq bağçalarına baxış keçirilib və ərzaq qırtlığının olması təsdiqlənib. Buna görə hökumətə müraciət edərək onlardan kömək etmələrini xahiş etdik. Ümid edirik ki, yaxın vaxtlarda bağçalar üçün lazımlı miqdarda ərzaq satın alınacaq. Bələdiyyəmizin kiçik sakinləri isə 22 yanvardan etibarən öz səslərini davam etdirə biləcəklər. Marneol Bələdiyyəsində yeni bir saylı orta ümumi təhsil məktəbinin tikintisinə başlanılıb. Bələdiyyədən verilmiş məlumata əsasən yeni məktəb 9 aydan sonra təhvil verilməlidir. Məktəbin tikintisi üçün Gürcüstan Respublikasının Təhsil və Elm Nazirliyi büdcəsindən 1,5 milyon lari ayrılıb. Yeni məktəb tikildiyi vaxt ərzində məktəb kollektivi və şagirdlər müvəqqəti olaraq təhsillərini 8 saylı orta ümumi təhsil məktəbində davam edəcəklər. Dəyəndirir. Ona görə ki, bura köhnə məktəbin yeridir. Bura bizim dədə babamızın olub, hökumət alıb, Stalin alıb, verib məktəbə. Bir 50 məktəbli elədi bura. Bütün borçlar çökəyir, uşaqlara burada oxuyurdular. Çox gözəl qızım, çox gözəl dəyərləndirirəm. Daha yaxşı olar. Nəvələrim 3 nömrəli məktəbə gedir. Aha, uzaqdır, yağışı var, yağmuru var, yaxın olsa daha yaxşı. Bugün olan xəbərlərimiz bu qədər. Yeni gündə yeni xəbərlərlə görüşmək ümidi ilə salamat qalın.